Görürüz kimi getdikdə artırdı qidalar, geyimlər, uşaq ləvazimatları. Hamısını hələ çöl hissə var ki, ağzına kimi doluqdu. Haradasan? İndi onları göstərim sizə. Əsas məhsullar çeşidlənib içəri yığılır. Əsasən ən təzə birinci əl geyimlər. İkinci əllər də çeşidlənir. Yusuf Ərzaq qədər gəlir. Çövdə hələ avtobus. Kamaz kamaz maşınlar gəlir. Burada icazə verilir ki sən. Baxın, əsas bu işçidir. Bunların hamısını daşıyıb içəri. Belə zillərdilər, gəlirlər. Daha bir avtobus. Bizi kameranı bağlayayım, ben de kömeliyim.